Mən istəyirəm siz toxunasınız indiki məqamda Qarabağda vəziyyət necədir? Bir qədər şərh edərsiniz. Qarabağda vəziyyət belə ümumi şəkildə desək, bizim üstünlüyümüz realdır, göz önündədir. Yəni bu böyük qələbədən sonra proseslər də bizim xeyrimizə gedir, ləng gedir, narazılıq var. Amma bütün ölkədə təsəvvür bu şəkildə eləyək ki, Azərbaycanın iradəsinə uyğundur hər şey. Şuşa Azərbaycanın ixtiyarındadır, digər yüksəklər Azərbaycanın ixtiyarındadır. Ermənilər çabalayırlar 10 noyabr razılaşmasının şərtlərinin nə qədər çabalasalar da yerinə yetirməlidirlər. Söhbətlər də gəzir, qeyri-rəsmi məlumatlar da gəzir ki, Xankəndində yaxın günlərdə Azərbaycan hakimiyyəti bərpa olunacaqdır, bayraq qaldırılacaqdır, oradakı hərbi birləşmələr çıxarılacaqdır. Hələ ki, qeyri-rəsmi məlumatlardır, amma rəsmiyə yaxın məlumatlardır. Yəni, bizim istədiyimiz odur ki, böyük qələbə əldə olundu, böyük ərazi işğaldan azad olundu, Ermənistan ordusu darmadağın edildi. Baxmayaraq ki, onun altından ziddiyyətli fikirlər səsləndirirlər ki, gah Ermənistan ordusu olmayıbdır müharibədə, gah dırnaq arası arsa ordusuna qarşı vuruşub, Azərbaycanla Türkiyə bir yerdə belə təqdim eləməyə çalışır erməni təbliğatı. Gah da ordularının olmadığından danışırlar, Müdafiə Nazirinin birbaşa hərbi əməliyyatlərə rəhbəri eləməsindən danışırlar. Yəni ziddiyyətli fikirlər səsləndirirlər, özləri də bilirlər ki, çıxılmazlıq vəziyyətidir. Yəni, bax, bu, deyək ki, Qarabağdakı vəziyyət bundan ibarətdir. Azərbaycan, Türkiyə hərbi qüvvələri də artıq regiondadır. Lap az sayda olsa da artıq bu, böyük bir hadisədir və işarədir, ciddi bir mesajdır Ermənistan tərəfinə, onun arxasında dayananlara və eyni zamanda Rusiyanın Türkiyə gücü ilə hesablaşmasını göstərir ki, Türkiyə artıq regiondadır. Türkiyəni hesablaşırlar. Belə dünənləri olan məlumatlara görə məlum oldu ki, Rusiya ilə Türkiyənin arasında monitorik mərkəzinin harada olması ilə bağlı mübahisə olubdur vaxtı ilə. Rusiya, onun maraqları aydındır. Rusiya çalışırmış ki, cəhbə bölgəsindən deyək, qaynar nöqtədən deyək, daha çox uzaqda olsun, yəni Gəncədə ya Bərdədə istəyirmişlər ki, monitorik mərkəzini yerləşdirsinlər. Türkiyədə təkid edilmiş ki, hökmən Dağlıq Qarabağın ərazisində olmalıdır. Türkiyənin təkidi. Sonradan kompromis variantı razılaşıblar ki, Ağdamın ərazisində olsun. Yəni, sonradan bu variant keçirdi Ağdamın ərazisində. O da Xankəndinin də kifayət qədər yaxınlığındadır, məsafə uzaq deyil. Yəni, burada da Türkiyənin dediyi əsasən keçib, Azərbaycanın dediyi keçibdir. Yəni, bax, bu hərbi vəziyyətdə bizim, deyək ki, nəzərimiz bundan ibarətdir. Digər tərəfdən, yəni, beynəlxalq münasibətlər, beynəlxalq rəylər, Azərbaycana qarşı heç bir təzyiq yoxdur demək olar ki, düzdür, ermənilər çalışırlar ki, müxtəlif müstəvilərdə məsələyə o qədər də dəxil olmayan problemləri qabartsınlar. Xüsusilə də 62 hərbi əsrlə bağlı məsələni gündəmə gətirməyə çalışırlar ki, güya əsas məsələ budur. Bilirsiniz ki, Avropa Şurasının toplantısında da bu məsələni qətnaməyə salmağa çalışdılar. ATƏT toplantısında da Avropa İttifaqının Avropa Parlamentinin toplantısında da, yəni müxtəlif müstəvilərdə müraciətlər edirlər, dövlət başçılarına müraciət edirlər ki, bu məsələyə diqqət yetirsinlər. Hətta bu ermənilərin dini rəhbəri Roma papasıdırlar, Vatikana da müraciət elədi ki, bu məsələdə o da müraciət edəsən Azərbaycan rəhbərliyinə ki, göy 62 əsr ən vacib məsələ budur, bunu qabartmağa çalışırlar. Bir də status məsələdir. Bunlar terrorçudurlar və hüquq da Azərbaycan tərəfindədir, fakt da Azərbaycan tərəfindədir. Yəni, bunlar dekabr ayında, təxminən 10 noyabr razılaşmasının bir ay sonra bu hadisə baş verildi. Bu hərbi əllərində silah Azərbaycan tərəfinə qarşı təxribat törədiblər, terror aktı törədiblər. 4 dəfə də Azərbaycan hərbisi qətlə yetirilibdir onların hərəkəti nəticəsində. Yəni bunun, deyək ki, 10 noyabr razılaşmasına heç bir dəxli yoxdur. 10 noyabr razılaşmasına görə bütün hərbi əməliyyatlar dayanmalı idi, hərbi cəhdlər dayanmalı idi, silahsızlaşdırma həyata keçirilməli idi. Ona əməl etməyiblərsə, üstəlik də Azərbaycan hərbi birləşməsinə, hərbi qrupuna hücum təşkil edir. Bu, artıq terror aktıdır. Ona görə də onun heç nəyə dəxli yoxdur. Burada söhbət ondan gedir ki, Ermənistan çalışırkən, Ermənistan cəmiyyətindəki narazılığı aşağı salsın. O, əsas məsələyə çevirir ki, Ermənistan cəmiyyətindədir ki, 62 əsr qayıdacaq, qayıtmayacaq. Əsr məsələsi ümumiyyəsə orada çox aktualdır.
yüzlərlə, bəlkə də minlərlə deyək ki, erməni ordusunun, Ermənistan ordusunun əskərlərinin taliyi məlum deyil. İkinci çöpdü, ölübdü, əsirlikdə bilinmir və cəmiyyətə çox böyük narazılığa səbəb olur o. Onu yatırtmaq üçün bu 62 hərbi canını geri qaytarmaqla bir üstünlük qazanmaq istəyir Paşinyan hakimiyyəti. Digər tərəfdən isə onların mən sizə verim ki, əsas məqsədi odur ki, Azərbaycan tərəfini deyək ki, o Azərbaycanı sərf eləməyən müstəvidə, sərf eləməyən məsələ ətrafında müzakirəyə cəlb eləsinlər. Yəni, Azərbaycan bu günləri təzbirat məsələsini qoymalıdır, Azərbaycan bu günləri 10 noyabr razılaşmasının bütün şərtlərinin yerinə yetirilməsi, sülh məramlarının öz mövqeyini yerinə yetirilməsi, Azərbaycan hakimiyyətinin Dağlıq Qarabağın bütün ərazisində bərqərar olması, Xankəndində, Xocalıda, ora Azərbaycanlı köçkünlərin dərhal qaytarılması məsələsini qoymalıdır Azərbaycan bu gün, qoymağa cəhd göstərir. O məsələlərin qoyulmasının qarşısını almaq üçün ermənilər bu fərddən istifadə edirlər ki, yox, bu elə əsas məsələ budur, qeyri-humanist bir hərəkətdir və s. və elə. Yəni, emosiyayla oynamağa çalışır, bir də o status məsələsini gündəmə gətirməyə çalışırlar. O da yoxdur, yəni o məsələdə deyirəm, minki vəziyyətə bir dəyər versək, yəni heç bir beynəlxalq təşkilat status məsələsini bu günlər real şəkildə qoymur. Və tutaq ki, beynəlxalq təşkilatlar arzu kimi bildirirlər ki, Minsk qrupu çərçivəsində məsələlər müzakirə olunsun. Amma konkret şəkildə, indi bilirsiniz ki, deyilə Minsk qrupu həmsədrləri regiona bir səfəri gözlənilir. Orada da son səfərlərində demək olar ki, status məsələsini qoya bilmədilər. Və həmin dövrdə Minsk qrupu həmsədrləri gəlib gedəndən sonra Paşinyanın bir yazısı da çıxdı və yazıda belə bir qeyd elədi ki, bu günləri Azərbaycan hansı məsələni məsləhət bilsə, o məsələ müzakirə olunacaqdır. Təsəvvür edirsiniz, yəni Azərbaycan mövqeyi ilə. Yəni status məsələsi də arxa plandadır. Və yaxud Rusiya hansı mövqeyindəsə, həmsədrlər də o mövqeydən çıxış edəcəkdir. Belə bir tezis də səslənilirdi. Amma eyni zamanda katılırsınız, bir neçə gün bundan öncə Qazaq istiqamətində atəşkəsi pozdular və bunlardan atəş açdılar. Eyni zamanda Xocavəndi mərkəzində Nijdəyə heykəl qoyurlar və Aray Kartunyan terror dəstəsinin başçısı bir açıqlama yayır ki, Qarabağ heç vaxt Azərbaycan təhkimində ola bilməz. Yəni, belə bir paralel proseslər də gedir. Azərbaycan tərəfi bunlara nə etməlidir? Deməli, bu dediyiniz məsələlər Ermənistandakı hakimiyyət böhranının göstəriciləridir. Yəni, bir qol o, bir qolu eşitmir, bir qoluna, bir qoluna xəbər yoxdur. Hətta mən sizə deyim ki, Dağlıq Qarabağa nə qədər erməni qayıdıbdır, onunla bağlıdır müxtəlif fikirlər, müxtəlif rəqəmlər səsləndirirlər. Rəsmi tutaq ki, Ermənistan mənbələri, Rusiya mənbələri bildirirlər ki, 51-52 min haradasa qayıdıbdır. Amma bunlar statistikada görürsən ki, o Dağlıq Qarabağdakı quldurbaçıları Arayıqdə və digərlərdə informasiya verirlər ki, ya 100 min artıq qayıdıbdır. Yəni, bir uyğunsuzluq var orada. Bir böhran, hakimiyyət böhranı göstəriciləri var və bu da hadisədə tutaq ki, Qazaxdakı atəşkəsin pozulması, düzdür, Ermənistan mətbuatı izlədi, qəti şəkildə təqsib elədilər ki, belə bir şey olmayıbdır. Yəni, boyunlarını almaq istəmirlər. Sonra Arayıqın bu açıqlamaları, özünü aparmaları, hətta arada məlumat çıxdı ki, güya Moskvaya gizli şəkildə səfər edibdir, orada razılığı almaq istəyir, neynəmək istəyir. Ümumiyyətlə, bu Arayıq məsələsini mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti bitirməlidir. Bitirməlidir və mövqeyini aydın qoymalıdır. Bax, siz deyirsiniz ki, hakimiyyət bu məsələdə necə hərəkət eləməlidir. Bizim çatışmayan cəhətlərimizdən biri bundan ibarətdir ki, hakimiyyət orada baş verən və Azərbaycan razılaşdığı şəraitə uyğun olmayan proseslər gedir. Yəni, Arayıqın açıqlamaları, Arayıqın görüşləri, Arayıqın İravana getməsi, İravandan Xankəndinə Laçın dəhlizi ilə nəzarətsiz şəkildə kim istəyir onun getməsi, gəlməsi, silahlıların gəlməsi, belə şübhələr çoxdur ki, Laçın dəhlizində rus sürməramları demək olar ki, yoxlamırlar. Silahlı dəstələr Ermənistandan Xankəndinə, Dağlıq Qarabağa gəlirlər. Yəni, bax, belə bir nəzarətsiz bir mühit yaranıbdır və bununla bağlı Azərbaycan hakimiyyətinin çox ciddi məsuliyyəti var. Bunun qarşısını almaq üçün Azərbaycan mövqe ortaya qoymalıdır. Beynəlxalq təşkilatların qarşısında, məsələn, sərt şəkildə qoymalıdır beynəlxalq təşkilatların qarşısında.
bu faktları çatdırmalıdır. Ve bu mesele son koyulmasını tələb eləməlidir. Həm beynəlxalq təşkilatlar, həm Rusiyanın rəhbərliyindən bu məsələnin bir addım bundan ibarət olmalıdır. İkinci addım isə biz hesab edirik ki, Azərbaycan hakimiyyəti bu mərhələdə əgər beynəlxalq təşkilatlar və yaxud Rusiya rəhbərliyi müraciətlərə uyğun, adekvat reaksiya vermirsə, bu proseslərin qarşısını almırsa, Azərbaycan öz tərəfindən konkret özünün ixtiyarında olan addımlar atmalıdır. Zora yaxın addımlar olmalıdır bu. Yəni biz illərdir deyirdik ki, Qarabağ məsələsi hərbi güc tətbiq olmadan həll olunmayacaqdır. Bizi qəbul eləməyənə, yəni Qarabağda təşkilatı mövqeyini qəbul eləməyən sonda gəldilər onun üzərinə ki, müharibəsiz mümkün deyil. Çətindir müharibə, amma indi onu da etiraf eləmək lazımdır ki, ciddi hazırlaşandan sonra həm daxili amillər, həm xarici amillər hazırlayandan sonra müharibəni başladılar və uğur da əldə olundu, ciddi uğur əldə olundu. Ona görə də o zor tərəfi, hər işin bir tərəfi zor olmalıdır. İndiki şəraitdə tutaq ki, Arayik o cür hərəkətlər eləyirsə, ya hakimiyyət öz strukturları vasitəsilə addımlar atmalıdır Arayikı susturmaq üçün. Yəni burada söhbət təkcə Arayik deyir, ondan getmir. Arayik o getsin, başqası bir vaxtazar gəlsin, fərqi yoxdur. Yəni orada Arayik və yaxud ondan sonra kimsə o funksiyanı oynayacaqsa, o funksiyanı oynayan adama imkan verilməməlidir ki, o funksiyanı oynasın. Orada hansısa bir müstəqil qurumun olması ilə bağlı yanlış təsəvvür yaratmağa çalışsın. Bunlar deyirlər ki, bəzi məlumatlar var ki, ordu buraxılır orada və s. deyir, yox, buraxılmır, gücləndirir orada. Bir Balasanyan da var. Yəni, Arayikdir, Vitali Balasanyandır, kimdir? Bunları elə susturmalıdır Azərbaycan hakimiyyəti. Yəni, dövlətin ixtiyarında o qədər vasitələr var, rıçaqları susturmaq üçün. Gecə ilə onları götürmək olar oradan. Əgər götürə bilmirlərsə, rəsmi qayda da eləmək istəmirlər ki, yəni, Qarabağda təşkilatı bu funksiyanı yerinə getirməyə hazırdır. Yəni, bizim Qarabağda təşkilatın deyən adamlar var ki, dövlət sadəcə olaraq mani olmasın, biz həmin Arayikı da, o Balasanyanı da susturmağa hazırıq Qarabağda təşkilatı olaraq. Qarabağda təşkilatının içərisində keçmiş, indi son döyüşlərinin iştirakçıları var, qəhrəmanlar var burada. İstənilən əməliyyatı həyata keçirə bilərlər. Yəni, bax, bu istiqamətdə biz hesab edirik ki, geniş hərbi əməliyyatlara təbii ki, hələliyə ehtiyac yoxdur. Azərbaycanın tərəfindədir situasiya, Azərbaycan istədiyinə uyğundur. Amma burada o cür xırda hadisələr baş verirsə, ona göz yumma olmaz. Bizim ən böyük bədbəxtçiliyimiz həmişə olub ki, xırda detallara, balaca məsələlərə fikir verməmişik, sonra böyüyəndən sonra o problemi həll eləmək çox çətin olubdur. Ona görə də beşiyində boğulmalıdır o cür hərəkətlər ki, Arayik, Balasanyan ağzını açıb bir kəlmə deyə bilməməlidir. Yəni, ona görə də onun çox yolları var. Açıbəsiz status məsələsindən toxunduğunuz, qeyd etdiniz ki, heç bir status yoxdur. Amma biz qarşıdakı görüşlərdə masa ətrafında, masanın üzərində Qarabağın status məsələsinin müzakirəsini görsək və görə bilərikmi? Əgər bunlar baş verərsə, Azərbaycan tərəfi bu prosesin qarşısına almaq üçün əvvəlcədən nələr etməlidir? Əvvəlcədən doğrudan da addımlar atılmalıdır. Azərbaycan tərəfinin mövqeyi aydındır. Azərbaycan prezidenti konkret şəkildə bildirdi ki, heç bir statusdan söhbət gedə bilməz. Yəni, bu Azərbaycan dövlətinin mövqeyidir və prezident də özünə, deyək ki, öz sözün üstündə dayanmalıdır. Bu, bir mənalıdır. Elə yeri gəlmişkən, ola bilər ki, sonra fikrimizdən çıxsın, mən demək istəyirəm ki, Azərbaycan prezidenti, Türkiyənin prezidenti vaxtı ilə təxminən bir mövqədən çıxış eləyir müharibənin gelişində dedilər ki, fevral ayının 26-sında Xocalının işğal günündə, Xocalı genosid günündə, soyqırım günündə Erdoğan Türkiyənin prezidenti bildirdi ki, ad gününü Xocalıda keçirəcəkdir. Yəni, bunu biz eşitmişik. Dövlət başçıları dedikləri sözə əməl eləməklə nüfuz qazanırlar, hörmət qazanırlar. Onu Azərbaycan cəmiyyəti gözləyir, Türkiyə cəmiyyəti də gözləyir ki, o söz deyilmişdir və yaxınlaşır, Xocalının il dönümü yaxınlaşır. O hadisə onu həyata keçirmək lazımdır. Xocalı bir mənalı şəkildə Azərbaycan ərazisi kimi bütün sənədlərdə tanınır. Onu reallaşdırmalıdır Azərbaycan hakimiyyəti Türkiyə ilə bir yerdə və Xocalıya həm dinc əhali qaytarılmalıdır Xocalı soyqırımının il dönümünə qədər və eyni zamanda Azərbaycanın və Türkiyənin prezidenti həmin gün Xocalıda olmalıdırlar. Bu, cəmiyyətdən gələn bir mesajdır. Cəmiyyətin istəyidir bu. Onlar da bunu nəzər almalıdır, həm də deyiblər. Bu söz üzərində dayanıblar ki, bu məsələ baş verəcəkdir. Və siz dediyiniz məsələ statusla bağlı Azərbaycanın mövqeyi aydındır. Amma ermənilər də çalışırlar ki, ən azından status məsələsini müzakirəyə çıxarsınlar, gündəmə çıxarsınlar, Minsk qrupu çərçivəsində müzakirə olunsun, digər müstəvilərdə müzakirə olunsun.
Amma özləri də onu görürlər ki, özləri də etiraf edirlər ki, status məsələsi ciddi şəkildə müzakirə olunmur. Olunsa da ancaq Azərbaycanın sərhədləri daxilində, Azərbaycan ərazisində hansısa statusdan söhbət gedə bilər. Bu mədəni milli muxtariyyət ən yüksək halda ola bilər. Şəxsən biz Qarabağ Azad Təşkilatı olaraq heç bir statusu Dağlıq Qarabağdakı ermənilərin verilməsinə razı deyilik. Birincisi, orada əhalinin o qədər sayı yoxdur ki, erməni əhalisi o qədər sayıda deyil ki, onların hansı statusuna bağlı danışılsın. Azərbaycan ərazisində yaşayan digər etnik qrupların içərisində say baxımından onlar heç cürə fərqlənmirlər. Yəni, dəfələrlə azdırlar digər etnik qruplarla münasibətdə. Niyə onlara hansı status verilməlidir? Niyə mədəni milli muxtariyyət verilməlidir? Vətəndaş kimi yaşayırlarsa, yaşayacaqlar. Yəni, bizim mövqeyimiz bundan ibarətdir. Amma siz dediyiniz məsələ bu əgər gündəmə gələrsə, müzakirə olunarsa, yenə deyirəm ki, hələli yaxınmaqlarda onun müzakirə olunması ehtimalı yoxdur. Çünki Azərbaycan rəhbərliyi bir mənalı şəkildə bildirir ki, statusdan söhbət gedə bilməz. Və beynəlxalq təşkilatlar da ondan razılaşan kimi görsənir. Eyni zamanda Rusiyanın deyək ki, keçmiş prezidenti Medvedyevin son açıqlamasını gördünüz. O da Rusiya rəhbərliyində rol oynayan şəxslərdən biridir. Putinin komandasındadır, yəni Təhlükəsizlik Şurasında sədr müavinidir. Belə təsəvvür yaranır ki, elə o idarə edir Təhlükəsizlik Şurasını, prosesləri o nəzarət edir. Və onun açıqlaması da təsadüfü olmadı. Bir neçə məqamı diqqətə çatdı onun açıqlamasında. Birincisi bildirdi ki, biz regionda Türkiyə ilə hesablaşmalıyıq. Türkiyə bizim tərəfdaşımızdır regionda. Türkiyə ilə müzakirələr vacibdir. Bu məsələni qoyduğum bütün məsələlərlə bağlı. İkinci statusla bağlısı ona sual veriləndə, açıqlama istəyəndə o bildirdi ki, status məsələsi çətin məsələdir, sonralar müzakirə olunacaqdır. Ümumiyyətlə, həm status məsələsi, həm də Qarabağdakı bütün hadisələr Türkiyə ilə müzakirə olunacaqdır. Və Türkiyədə Azərbaycanın həddinə artıq yaxındır, onun xüsusları vurğuladı. Bu amildə nəzərə alınmalıdır. Yəni, Rusiya kimi, regionda deyək ki, prosesə, Rusiya hələlik nəzarət edir. Rusiyanın rəhbərlərini mövqe ediyoruz başına. Medvedyev o fikri səsləndirə bilməzdir. Rusiyanın mövqeyi bundan ibarətdir ki, qeyri-müəyyən vaxtda status məsələsi saxlanılır. Tutaq ki, Putinin də mövqeyi biraz ziddiyyətlidir məsələ ilə bağlı. Əvvəl-əvvəl bütün Qarabağı Azərbaycan ərazisi kimi qəbul edir və biz də bundan möhkəm yapışmalıyıq. Biz də Putinin qarşısında həmişə məsələni Azərbaycan tərəfə qoymalıdır ki, siz özünüz dövlət başçısı olaraq məsələni qoymusunuz. Qarabağın bütövlükdə Dağlıq Aran hissəsinin Azərbaycan ərazisinin olduğunu etiraf eləmişsiniz. Ona görə də o mövqədə də qalmalısınız. Oradakı ermənilərin yaşayışı ilə bağlı, şəraiti ilə bağlı yenə deyirəm mən ki, Azərbaycanın mövqəyi nəzər alınmalıdır. Vətəndaş kimi orada yaşayırlarsa, yaşayacaqlar. Və xüsusi bir onlara nə üçün bir imtiyaz olmalıdır, nə üçün onlara xüsus olaraq yanaşılmalıdır, nə üçün bu dəhliz məsələsi ortada olmalıdır ki, Ermənistanla gedib gəlmək üçün dəhliz olmalıdır. Niyə? Hansı məsələlərə görə? Əgər Dağlıq Qarabağda yaşayan ermənilərə 50 il bundan qabaq, 100 il bundan qabaq Azərbaycan hakimiyyət tərəfindən hansısa bir təziklər ola bilərdi, hansısa bir təqiblər olardı, onda bu xüsusi məsələ olar. Heç vaxt heç bir təzyiq olmayıbdır. Azərbaycanda ən imtiyazlı vəziyyətdə yaşayan bölgə olubdur Dağlıq Qarabağda. Ermənilərə xüsusi diqqət yetirilibdir. Azərbaycanın bütün hakimiyyəti, istər Çar Rusiyasının dövründə, istər Sovet hakimiyyətinin dövründə. Yəni bu ermənilərə hansısa bir Azərbaycan təzyiq olsaydı ki, bunlar təzyiqə qalmış təhkil toplumdular və yaxud bunlara qarşı hansısa hərəkət törədilirdi, onda deyərdik ki, nə, bunlar haqqında xüsusi bir qərar olmalıdır. Elə bir şey yoxdursa, nədir bunları fərqləndirən, niyə belə olmalıdır? Dünyanın başqa ölkələrində milli azınlıqlara qarşı yüzlərlə, minlərlə faktlar var ki, təzyiq tətbiq olunubdur. Fransanın özündə, ermənilərin ən çox müdafiəçisi, Fransanın özü problemlərin içərisindədir. Fransanın bu günləri müstəmləkəçiliyə nöqtə qoyulduğu vaxtda 3 dənə müstəmləkəsi var. Və 3 dənə müstəmləkə də son 100 ildə azadlıq uğrunda mübarizəsini davam elətdirir. Ötən əsr, 20-ci əsrin 90-cı illərin əvvəllərində razılaşdıraq ki, dayandıraq, birazdan bu məsələ üzərinə qaydarıq. Yəni, orada Korsikanın məsələsi var, ayrılmaq istəyir, Fransanın tərkibindən işğal olunmuş ərazidir. Orada Yeni Kaledoniya deyirlər, dəniz arxası ərazilər, o ərazilər ayrılmaq istəyir. Afrikanın Mayotta yaxınında adası var, o ada ayrılmaq istəyir. Fransa, yəni deyirəm, 90-cı illərə qədər qanunlu mübarizə gedirdi orada. O dövrdə səhv eləmirəmsə, Jacques Chirac'ın vaxtında idi prezidentliyində. O razılığa gəldi, həmin üç bölgədə rəhbərlərlə razılığa gəldi, üsyançılarla razılığa gəldi ki,
bu məsələnin bir 15-20-dən sonra qayıdaqda Fransanın ağır vəziyyətidir, bizə imkan verir. İndi həmin vaxt gəlib keçibdir, amma hələ bir addım atmırlar. Səhv eləmirəmsə, Yeni Kaledoniyada bir sorğu keçirdilər, o da saxta bir sorğu oldu ki, güya cəmaat çıxmaq istəmir, artıq fikirdən daşınırdı. Amma təbiidir ki, təzyiqlər var orada, ona görə də öz bölgələrini açıq şəkildə ortaya qoya bilmirlər. Digər ölkələrdə, bax, Myanmar, Birma, da müsəlmanlara qarşı 600 bindən artıq müsəlman əhalisi öz ölkəsini tərk edib qonşu ərazilərə pənah apardı. Yəni onlara qarşı o dini müstəvidə təzyiq olmuşdu. Bunların hansısa statüsünə bağlı danışma olar. Bunların hansısa bir deyək ki, dəhlizi ilə bağlı danışma olar ki, qonşu müsəlman ölkəsi ilə bunlar dəhliz olsun. Çünki bunlara burada təzyiqlər var. Bunlara öldürülmək kütləvi qırğın təhlükəsi qarşısında da bunlar və yaxud bunlara kütləvi repressiya tətbiq olunubdur. Bunlardan heç kəs danışmır. Bu məsələni heç kəs gündəmə gətirmir. Amma Qarabağdakı ermənilərin məsələsini gündəmə gətirirlər ki, bunlara bir xüsusi bir status verilməlidir. Ona görə də Azərbaycanın mövqeyi bu məsələdə hesab edirəm ki, doğrudur, düzgündür. O mövqeyin də üzərində dayanmalıdırlar və indi də Paşinyanın etiraflarından məlum oldu ki, Azərbaycan hakimiyyəti 2011-ci ildən məsələni o şəkildə qoyubdur ki, heç bir status Azərbaycan sərhədləri xaricində olmayacaqdır. Azərbaycanın daxilində hansı statusdan danışmaq olur. Deməli, 2011-ci ildən Azərbaycan hakimiyyəti mövqeyini ortaya qoyubdur. Və onu da ümid edirik ki, davam elətdirəcəklər.